Azərbaycana karşı son dövrlər bir çox dövlətlərinin təzyiq və riyakarlığının intensivləşdiyi müşahidə olunur. Əslində, bu təəccüblü deyil, əksinə gözlənilendir. Çünki əvvəllər də oxşar hadisələr olub. Azərbaycan hər dəfə beynəlxalq əhəmiyyətli tədbiri ev sahibliyi etməyə hazırlaşanda müxtəlif aktorlar provokasiya yolunu tutur. Prosesə mani olmağa çalışırlar. Rəsmi Bakıda artıq belə cəhətlərə qarşı immunitet formalaşıb. Məsələn, 2015-ci ildə Azərbaycanda keçirilən birinci Avropa oyunları 2017-ci ildə Bakının ev sahibliyi etdiyi 4-cü İslam Həmrəliyi oyunları, həmçinin Formula 1 yarışları, Avrovizya musiqi yarışması kimi mühüm tədbirlər ərəfəsində də oxşar cəhətlərin şahidi olmuşuq. Maraqlıdır, adətən belə tədbirlər ərəfəsində beynəlxalq güclər öz oyunlarını oynamaqla yanaşır, həm də Ermənistanın kartından istifadə edirlər. Fransa Azərbaycanın COP29 ev sahibliyi etdiyini qəbul edə bilməyən dövlətlər arasında başladı və bu açıq aydın hiss olunur. Bir müddət əvvəl Parisdə keçirilən növbəti yay olimpiya oyunlarında sözün əsl mənasında biabır olan Yelisey Sarayı indi Azərbaycanın COP29-un uğurlu, layiqli şəkildə keçiriləcəyindən əmindir. Ona görə də indidən beynəlxalq ictimaiyyət arasında mənfi rəy yaratmağa çalışırlar. COP29 yaxınlaşdıqca məlum anti-Azərbaycan qüvvələr insan hüquqları bəhanəsi ilə Azərbaycana qarşı hücumlarını intensivləşdiriblər. Erməni lobbisi ilə sıx əlaqədə olan bu qüvvələr erməni pərəs motivlərini gizlətməyə çalışsalar da artıq bunu açıq şəkildə edirlər. Bu hücumları həmin təşkilatların erməni mənşəli əməkdaşlarının özləri həyata keçirir. Eyni zamanda bu təşkilatlar irqçi düşüncəyə malik digər erməni aktivistlərinin bütün hücumlarını dəstəkləyirlər. Buna son nümunə isə Freedom House-un erməni millətçisi Sheila Paylan tərəfindən Newsweek-də yayımlanan böhtan dolu məqaləni dəstəkləməsidir. Görünən odur ki, nə Ermənistan, nə də ondan alət kimi istifadə edən havadarları Azərbaycanın beynəlxalq əhəmiyyətli tədbirlərə, o cümlədən də COP29-a ev sahibliyi etməsini qəbul edə bilmirlər. Çünki bu rəsmi Bakının beynəlxalq aləmdə artan nüfuzundan, etimadından xəbər verir. Erməni lobbisi ilə sıx əlaqəli olan Freedom House, Human Rights kimi təşkilatlar isə bunu həzm edə bilmir. Azərbaycanın uğurlarına kölgə salmağa cəhd edirlər. Rəsmi Bakı baş verənlərin qurulan oyunların fərqindədir. Azərbaycan Xarici İşlər Nazirliyinin bu yaxınlarda yaydığı bəyanatda bildirildi ki, Ermənistanın Azərbaycana COP29-la bağlı səfər etməkdən çəkinməyə çağıran yalan doyulub təbliğatı təəssüf doğurur. Daha əvvəl Qərbi Azərbaycan icması da Fransa və Ermənistanın riyakarlığı barədə bəyanat yaymışdı. Ölkələrində insan haqları kobud şəkildə pozulur, söz və mətbuat azadlığına əməl olunmur, ancaq əvəzində digər ölkələri hədəfə alırlar. Məsələn, Fransa və ABŞ-da dini ayrı-seçkilik, o cümlədən də islamofobik meyilliklər getdikcə çoxalır, polislə qarşı durmalar artır. Adı çəkilən qərb ölkələrində hüquq mühafizə orqanlarının zorakılıqları fərqli ölkə kütləvi informasiya vasitələrinin manşetindən düşmür. Bu deməkdir ki, qərb ölkələri öz standartlarında yalnız digər ölkələri idarə etmək, başqa sözlə desək manipulyasiya məqsədi ilə istifadə edirlər. Yeri gəlmişkən, xatırladaq ki, COP29 ərəfəsində Ermənistanın hərbi təxribatları da intensivləşib. Bu da təsadüfi deyil. Qərb ölkələrinin təsiri altında olan Ermənistan bu yolla COP29 ərəfəsində bölgədə süni gərginlik yaratmaq, o cümlədən də Bakıya gəlməsi gözlənilən rəsmi şəxsləri bu səfərdən çəkindirmək istəyirlər. Beləliklə, görünən odur ki, qərb dairələri və Ermənistan Azərbaycana qarşı çirkin kampaniya aparır. Əlbəttə, bu cəhdlər heç bir nəticə verməyəcək. Necə deyərlər, sirkə nə qədər tünd olsa, öz küpünü çatladar. Rəsmi Bakıda belə təzyiqlərə qarşı artıq immunitet formalaşıb. Azərbaycan ona qarşı qurulan oyunlardan hər dəfə uğurla və daha güclü çıxır. Bu, onu deməyə əsas verir ki, bütün diskursiv səylərə baxmayaraq Azərbaycan COP29-a uğurla ev sahibliyi eləyəcək. Ona olan isə qarşı tərəfin özlərinə olacaq. Onlar Cənubi Qafqazın ən güclü siyasi aktoru və beynəlxalq müstəviyə getdikcə nüfuzu artan Azərbaycanla əməkdaşlıq imkanlarını məhdudlaşdırmış olacaqlar.
Россия, как известно, живет сейчас под давлением вообще тысяч санкций. На ваш взгляд, в принципе, политика санкций международных отношений, она имеет хоть какие-то перспективы? Она не имеет вообще права на существование. Тем более, когда эти санкции незаконны и налагаются совершенно необоснованно и селективно. Поэтому мы категорически выступаем против всяких санкций и считаем, что международное сообщество должно консолидированно выразить свою позицию. Мы в национальном качестве эту позицию выражаем. Что касается санкций, наложенных на нас, и не только на нас. На нас санкции были наложены в 1992 году по надуманному обвинению о том, что мы блокируем Армению, в то время, когда наши территории находились под армянской оккупацией. Эти санкции были сняты в 2001 году, когда Соединенным Штатам было необходимо осуществлять транзит своих грузов и воздушным путем, и наземным, и морским путем в Афганистан через территорию Азербайджана. И каждый год президент Соединенных Штатов, независимо от партийной принадлежности, эти санкции своим решением отменял. До того момента, когда Соединенные Штаты бежали из Афганистана, после этого эти санкции на нас были наложены. И когда я их обвинил в неблагодарности, я считаю, что это не самое жесткое слово, которое можно использовать в данном контексте.